Avropa İttifaqının Avropa Sülh Fondu adı altında Ermənistana hərbi yardım göstereceği barədə məlumatlar yayılıb. Qərbi Azərbaycan icmasının bununla bağlı bəyanatında bildirilir ki, Avropa İttifaqı Ermənistanın silahlandırılması siyasətinə son qoymalıdır. Fransadan sonra Avropa İttifaqının Ermənistanı silahlandırması olduqca yanlış və təhlükəli addımdır və regionda gərginliyin artmasına, Ermənistanda revanşizmin güclənməsinə xidmət edir deyə bəyanatda vurğulanır.